İran müharibəsi bitir və hal-hazırda tərəflər hərəsi özünü qalib elan edib. Tramp ABŞ-da deyir ki, biz qələbə qazandıq, İran tərəfi də deyir ki, biz qələbə qazandıq. Artıq İran əhalisi də küçələrə axışıb qələbəni qeyd edib. Necə ola bilər ki, bir müharibənin iki qalibi olsun? Əslində bu müharibənin heç bir qalibi yoxdur. Çünki ABŞ öz məqsədlərinə çata bilmədi. ABŞ-ın məqsədi nə idi? İranda rejimi devirmək, öz dəstəklədiyi bir rejimi hakimiyyətə gətirmək və əraziyə nəzarəti ələ keçirmək və ABŞ bunların heç birinə nail ola bilmədi. Digər tərəfdən İran tərəfinin qalib gəlmişik deməsi və qələbə qeyd etməsi də biraz təzadlıdır. Düzdür, İran rejimi ABŞ və İsrail kimi böyük güclərə dirəndi və müqavimət göstərdi. Bu özü böyük təqdirə layiq hadisədir. Lakin digər tərəfdən nəzərə alsaq, ölkənin ali rəhbəri öldürülüb. Bundan başqa ölkənin hər bir rəhbər heyəti demək olar ki, tamamilə həlak olub, öldürülüb. Bu zaman hansı qələbədən danışmaq olar?